Bildiyiniz kimi bir müddət öncə Azərbaycan aparıcı ali təhsil məsələlərinin Times High Education təşkilatının 2021-ci il üzrə Impact Ranking beynəlxalq universitet siyahısına yer almasının xəbərini işitmişik. Bir tərəfdən Azərbaycan universitetlərinin mövqelərinin gücləndirilməsi, digər tərəfdən bundan öncə illərlə müqayisədə Azərbaycan universitetlərinin sayının artmasını müsbət trend kimi qəbul edə bilərik. Sözsüz bu nəticənin davamı olaraq beynəlxalq nüfuzlu təşkilatın tərəfdaşı olduğu tədbirin Azərbaycanda fəaliyyət göstərən təhsil müəssisəsi Qərb Kaspi Universiteti ilə birgə təşkil etdiyini görmək qürurverici bir hadisədir. Qərb Kaspi Universitetinin ev sahibliyi ilə beynəlxalq təhsil təşkilatı Times Higher Education ilə birgə mövcud çağırışlar fonunda təhsilin transformasiya mövzusuna həsr olunmuş beynəlxalq forum, qlobal təhsil sistemində qlobal trendlər və çağırışlar, digər tərəfdən Azərbaycan reallığından irəli gələrək onun tədbiqin ətrafında fikir mübadiləsi aparmağa bir imkandır. Ümumiyyətlə, rəqəmsal texnologiya, rəqəmsal transformasiya həyatımızın ayrılmaz bir parçasıdır və təhsil sistemində bundan yan keçməyib. Rəqəmsal texnologiya istifadə etməklə təhsil keyfiyyətinin yüksəlməsi, təhsilin ümumiyyətlə çatanlığının təmin etməsinə xidmət edir və bu çox vacibdir. Müasir dövrdə texnologiyanın inkişafı sözsüz ki, təhsil sistemində də öz təsirini göstərir. Danılmaz bir faktdır ki, distant təhsil anlayışı artıq müasir dünya reallığına uyğun olaraq həyatımızın əvəz olunmaz hissəsinə çevrilmişdir. Son bir il ərzində COVID-19 virusun yayılması və pandemiyanın elan edilməsi təhsilin ənənəvi üsuldan distant tədris formasının üsuluna keçməsini müşahidə edə bilərik. Bugün hələlik distant tədris forması bir alətdir, bir vasitədir. Amma zaman gələcək distant tədris forması təhsilin əl çatanlığını təmin etmək üçün adi xalq kimi qəbul olunmuş bir imkan olacaq. Artıq şahid olur ki, təhsilin transformasiya və dövrün tələblərinə uyğun formalaşmasına tədris metodlarının dəyişilməsi ilə yeni baxışlar meydana gəlir. Sözə gedən bu yeniliklər Azərbaycandan da yan keçmir və əminəm ki, keçirilən forma bu prosesə öz tövbəsini verəcək.